Salam əziz izləyicilər və Fikirli kanalının takipçiləri. Bugün sizlərin qarşısında Temudan aldığım məhsulların kutu açılımını eləyəcəm dostlar. Bu şəkildə dolu kutu almışam dostlar. Bir çox şey almışam və bunların fərqli videoları və test edərək sizlərin hamısını bir göstərəcəm dostlar. Həmçinin qeyd edeyim ki, Temudan bağlı videolarımızı izləməmisinizsə, istər farmdan da olsun və Temudan qeydiyyatdan keçmək istəyirsinizsə, bu prosesləri bilmirsinizsə, bu videonun açıqlama bölməsində hamısının linki var dostlar. Oradan klik edərək baxa bilərsiniz. Həmçinin bu məhsulların da bir qiymətlərini ekrana əlavə edəcəm. Yəni hansı məhsul açmışamsa hamısını ekrana əlavə edəcəm və test edəcəm. O şəkildə özünüzü analiz edərək həmin məhsulu alıb almaya bilərsiniz dostlar. Təbii ki, burada Temudan əməkdaşlıq eləmirik. Yəni hansısa bir məhsulu bəyənmədiksə, onu sizlər üçün bəyənmədisə deyəcək ki, almayın dostlar. Yəni öz şəxsi fikirlərimizi bildiririk. Təbii ki, burada şəxsi fikirlərimizi bildiririk dostlar. Dostlar, bu şəkildə bildiyiniz kimi belə paket şəklində gəlir. Baxın. Olduqca doludur dostlar. İçərisində belə kutular şəklində məhsullarımız var. Bir rastgele içərdən dostlar, içərisindən kutuları çıxardacağım və rastgele sizlər üçün göstərəcəm. Hansı məhsul necədir? İlk öncə bu məhsuldan başlamaq istəyirəm dostlar. Belə bir məhsul gəldi əlimə. Baxın, gördüyünüz kimi belə bir məhsuldur. Yaxından da belə kameradan göstərim dostlar. Dostlar, bu nədir? Bu adətən daha çox bəlkə də sizin qabağınıza çıxıb. Temuda mənim çox qabağıma çıxırdı. Wi-Fi çəkmək üçün aparatdır. Yəni hansı ki, əgər uzaq bir yerdə sizin Wi-Fi şəbəkəniz varsa, bu aparat yəni iddia etdiyinə görə dostlar, səhifədə yazdığına görə o Wi-Fi-ın sürətini çəkib gətirir həm kabellə, həm də ki Bluetooth-la, yəni o Wi-Fi-ın setini çəkmək üçün istifadə. Açıqcası mən bundan istifadə eləməmişəm. Qeyd edim ki, dostlar, məhsulunu da baxın ekranda şəklini əlavə etmişəm, həmçinin qiymətini də. Mən bu məhsulları kampaniyadan almışam dostlar, kredi iadəsi kampaniyasından. O videomuzu da izləməmisinizsə, məsləhət görürəm. Yəni 140 manat xərcləyərək 95 manatını kredi iadəsi kimi almışam dostlar. Yəni bu məhsulların hamısına mən topalıqda 50 manat pul ödəmişəm. Aşağı yuxarı 50-45 manat arasıdır. Ekranam düzdür, ayrı-ayrılıqda bunların qiyməti fərqlidir, amma yəni siz istəsəz kampaniyadan istifadə edə bilərsiniz. Yəni o sizə qalır. Məhsulumuzu açaq dostlar, baxaq bunun içərisində nələr çıxır. Mənə də çox maraqlıdır. Baxın. Dostlar, kutusundan bu şəkildə aparatımız belə çıxır. Baxın, kameradan göstərim. Belə bir aparatımızda 4 dənə antenası var. Həmçinin 2 ədəd Ethernet girişi var dostlar, yəni kabel qoşmaq üçün. Və üzərində baxın, gördüyünüz kimi burada fərqli seçeneği var. Bu direkt prizə taxılır dostlar. Baxın, adapter yeri var. Baxaq görün başqa kutusundan nələr çıxır. Bunun dostlar bu şəkildə gəlir. İndi isə mən bunu test eləyəcəm. Qoşub test eləyəcəm. Baxaq görün Wi-Fi-mızın sürətinə bu təsir eləyəcəkmi dostlar? Dostlar, aparatımı mən bu şəkildə qoşmuşam. Baxın, gördüyünüz kimi belə 2 ədəd işığı yanır. Yəni normal bildiyiniz prizə taxa bilərsiniz. Baxın, gördüyünüz kimi. İndi isə keçək telefonumuza, baxaq görün Wi-Fi-mızı qurlaşdıraq və sizə test edək görək bu necədir. Həmçinin 2 ədəd bildiyiniz kimi seçeneği var dostlar. Həm buradan kabellə qoşa bilərsiniz, həmçinin də ki sinyal yolundan da Wi-Fi çəkə bilir. Qoşulmaq üçün bu şəkildə mənim Wi-Fi siyahımda var hamısı. Baxın, gördüyünüz kimi burada bir set tutan bir ədəd Wi-Fi var. Sıqınımı yazılan. İndi çalışacağım bunu qoşun. Baxaq görün nə kimi effekt verir dostlar. Dostlar, baxın, burada fikir verin, Repeater 4270 adlı Wi-Fi şəbəkəsi yayıldı bu şəkildə. Yəni bu bizim həmin qoşduğumuz qurğudur. Bunun üzərinə bir kere klik edirik dostlar. Burada bunu bağlamağını gözləyirik. Baxın, bizə atdı bunu hansısa bir web səhifəsinə, öz səhifəsinə. Burada gördüyünüz kimi 2 ədəd seçenek var dostlar. Mən birinci dəfə yəni sizlə bərabər qurlaşdırıram. Üzərində kitabçası var dostlar, oradan baxa bilərsiniz. İkinci seçenəkdə, yəni bunu kabellə qoşursunuz, qoşmaq istərsiniz, seçirsiniz. Yoxsa bunu hər hansısa bir, yəni Wi-Fi belə deyək dostlar, set şəkildə qoşmaq istəyirsinizsə, birincini seçirsiniz. Next deyirəm. Next dedikdə skan eləyir, yəni ətrafındakı Wi-Fi şəbəkələrini skan eləyir. Burada gördüyünüz kimi 2 ədəd Wi-Fi tapdı, amma uzaqda, çox uzaqda olan Wi-Fi şəbəkəsini tapmır dostlar. Yəni mənim burada tapdığı Wi-Fi'lər 2 ədəd Wi-Fi'dir. Yəni o da mənim burada həmin ofisimizdə olan Wi-Fi'lardır. İndi birini seçeyim.
Təbii ki, bunu biraz test eləyəcəyik. Baxın, ikincisinin seti biraz zəif gəlir dostlar. Bunu qoşmaq istəyirəm. İndi burada şifrəsini yazacağam Wi-Fi-ın və daha sonra videomuza davam eləyək dostlar. Dostlar, bu şəkildə bağlandım. Yəni mən gördüyünüz kimi baxın, birinci bu həmin aparata bağlanmışam. Yəni dostlar, bunun məntiqi nədir? Belə deyim də dostlar sizlərə. Bunun məntiqi deməli hansısa uzaqdakı bir Wi-Fi-ı belə deyək, özünə çəkir və sizə polnu set verir. Yəni bu məntiqi budur, amma gördüyümə görə əslində indi nəsə bir şey açaq, normal şəkildə işləyir. Amma çox uzaqdakı Wi-Fi-ları çəkmir dostlar. Sizə qeyd edeyim, yəni çox uzaqda da olan bir Wi-Fi işə yaramır. Qiymət də ekranda əlavə etmişəm. Əslində qiyməti çox ucuzdur. Yəni belə normal şəkildə çəkir. Amma bunu kabellə eləsəz daha yaxşı effekt verər məncə. Modem əvəzi istifadə etsəz, yəni router əvəzi. Routerlar bunlardan biraz bahadır. Yəni bunlar daha ucuzdur routerdan. Yəni əgər Wi-Fi kabellə çəkmək istəyirsən, bunun da məntiqi nədir? Yəni Wi-Fi ilə çəkməkdir. Bu məntiqi də hava şəklində, hava ilə çəkməkdir dostlar. Məncə məntiqi bu şəkildədir. Amma uzaqdakı Wi-Fi tutmadı. Alınarmı desəz məncə, yəni çox da istifadə eləyə biləcək bir şey deyil. Çox da yəni belə mükəmməl bir şey deyil. Yəni çox uzaqda olan bir Wi-Fi tutmadı. Məsəl üçün burada gördüyünüz kimi bu Huawei 1 set tutur məndə, amma bunu çəkmədi. Tutmadı. Yəni gücü çatmadı, amma otaqdan otağa hardasa işə yarayır. Yəni yaxın otaqdan otağa əgər 3 set, 2 set şəklində tutursa, 2 seti tutub sizə gətirə bilər dostlar. Yəni məhsulumuz da bu şəkildədir. Qiymətinə görə normaldır məncə, amma çox mükəmməl bir şey də deyil. Yəni mükəmməl işləyən də bir şey deyil dostlar. Dostlar, keçək növbəti məhsulumuza. Bir əvvəl Wi-Fi aparatını, yəni sinyal çəkmək üçün aparatdır. Yəni çox da istifadə olunan, yəni çox uzaq məsafələrdən məncə işə yaramaz, amma kabellə qoşsaz mütləq işə yarayacaq. Yəni bir növ router işini görür, amma yəni belə deyək, qiymət baxımından əgər kabellə qoşub Wi-Fi-ni çəkmək istəyirsə, məncə işə yarayır. Çünki routerdan biraz ucuzdur qiyməti. Routerlar səhv eləmirəmsə baxır qiymətinə, yəni 20-25 azın arası dəyişir. Yəni çox da böyük fərqləri yoxdur. 10-12 manat arasıdır, amma yəni hava ilə qoşursunuzsa, biraz çox da istifadə edilməsi məhsul deyil dostlar. Keçək burada bir ədəd məhsul. Bunu əslində əvvəllər almışdım. Bu dostlar kameradır. Bunu çox göstərmişəm sizlərə kanalımızda. Açaq bunu. Yəni bu adi bildiyiniz güvənlik kamerası, Wi-Fi-yə qoşulan aparatlardandır. Yəni o şəkildədir. Çox olduqca yaxşı bir paketlə içərisində belə bir kitabçası çıxır. Əslində bunu göstərmişəm. İstifadə qaydasını, əgər necə qoşmuşam, necə istifadə olunur, hamısını bu videonun açıqlama bölməsinə əlavə edirəm. Oradan baxa bilərsiniz. Olsa bu videoda qoşmayacağam. Çünki çox göstərmişəm bunu. Dostlar, bu kameranı mən çox almışam. Əslində həqiqətən çox xoşuma gəlir. Qiymət də çox ucuzdur dostlar. Bu şəkildə ekrana əlavə edəcəm. Həqiqətən çox ucuz kameradır və bunun avtomatik, belə deyək dostlar, avtomatik bunu test etmək üçün bunun hər şey var. İnsan algılama özəlliyi olsun. İstər bu Wi-Fi-yə qoşaraq siz buradan uzaqdan, istərsiniz səs sistemi də var dostlar. Bunu test edə bilərsiniz. Bunu qeyd edeyim ki, qoşub göstərmişəm. Həmin videoya baxmaq üçün bu açıqlama bölməsindən buna baxa bilərsiniz dostlar. Bu məhsulumuz da qırağa ataq. Məhsulumuzun biri də dostlar bu şəkildə bir digər məhsulumuz da üzqırxan aparatdır. Yəni üzqırxan maşınkadır. Dostlar, səhv eləmirəmsə bunu 30 manat vermişəm. Bunun ekranında qiymətini əlavə edeyim. Şəkildə gördüyünüz kimi məhsulumuzdur. Bunu qutusundan çıxardaq. İçərisində şəkildə göstərdiyi kimi 2 ədəd məhsul gəlir. Yəni 2 ədəd məhsullar gəlir dostlar. Bunu açaq sizlər üçün göstərək. İçərisində nələr var? Bu şəkildə belə siyah qutusu var. Kameradan da yaxından göstəririk. Bu şəkildə içərisindən belə bir dostlar parçası çıxır. Bu əsas bərbərlərə görədir. Mən düzdür bunu bərbərlər üçün almamışam, amma belə bir içərisindən təbii ki başlıqlar üçün taxma belə bir aparatlar çıxır. Dostlar 2 ədəd maşınka çıxır. Həqiqətən bu qiymətə mən gözləmirdim. Yəni üstündən 2 ədəd çıxmağı. Düzdür, şəklində yazmışdı, amma çox vaxtı aldadıcı şəkildə göstərir, amma bu şəkildə çıxır. Amma yəni bunda nə əcəbsə 2 ədəd çıxdı. Belə aparatımızdır. Biri də bu şəkildə dostlar. Üzərində başqa bir şey gəlirmi? Yəni təbii ki qoşmaq üçün kabelləri gəlir. Belə bir dənə də aparatdır.
Bunu test eləmək istəyirəm. Bir dənə sizlər üçün test eləyək bir dənəsini. Bu başlığında dostlar belə bir şey gəlir. Yəni qırxmaq üçün belə fərqli dostlar başlıqlardır. İşləməyi də bunu test eləyib. İkisi də yaxşıdır. Bu adətən baş qırxmaq üçündür. Bunlardakı üzə istifadə eləmək üçün dostlar belə 2 ədəd gəlir. Yəni mərzəmə kvalitəsi olsun, yəni həqiqətən çox superdir. Ağırlıqları da var. İçindən də belə sumkası çıxır, yəni qoymaq üçün çantası çıxır dostlar. Bu məhsulumuz da bu şəkildədir dostlar. Dostlar, üz qırxan maşınkadan sonra bu vəziyyətdədir. Yəni onunla test elədim. Baxın. Əvvəlki də videoda gördüyünüz kimidir, sonrası da bu şəkildə. Özünüz istəsiz analiz eləyə bilərsiniz. Məncə yaxşıdır dostlar, həqiqətən bu qiymətə özdə 2 ədəd. Yəni mən gördüyüm indiyə qədər üz qırxanlardan performans olaraq bunu bəyəndim şəxsən. Belə bir məhsuldur dostlar, bu çox maraqlı bir şeydir. Bunu mən çox görmüşəm. Günəş enerjisi ilə işləyən zaryadka yığan aparatdır dostlar. Bu indi əslində axşam vaxtı çəkilmiş videonu, amma gündüz vaxtı sizlərə bunu göstərəcəm dostlar. Test edib göstərəcəm. Bax belə bir aparatdır dostlar. Baxın, üstündə kitabçası var. Bunun günəş enerjisinə belə qoyursunuz dostlar. Bu günəşdən sizə voltajdan tok verir dostlar. Bunu da siz qoşub telefonunuzu və yaxud da fərqli bir şey zaryadkaya qoya bilərsiniz. Burada təbii ki, məncə işləməyəcək. Çünki bunu günün altına qoymaq lazımdır. Üzərində belə girişi gəlir. Bir USB kabeli. Bunu bu şəkildə həmin bu enerjinin girişinə əlavə edirsiniz. USB girişidir. Birini də ki, telefona əlavə edirsiniz dostlar. İndi təbii ki, burada məncə işləməyəcək. Bu günəşdən enerji alır dostlar. Onun üçün bunu gündüz vaxtı sizlərə indi birazdan göstərəcəm dostlar. Dostlar, bu şəkildə bunu günəşli bir yerə qoyurdum. Bunu indi telefonumuza qoşuruq dostlar. Bu şəkildə. Baxın. İndi telefonun biraz ekran işığını artırım. Zaryadka yığır. Həqiqətən işə yarayır dostlar. Orada səhifədə göstərdiyi kimi. Bir digər məhsulumuz isə baxaq görək burada nə var? Belə qutudadır. Belə qutuda bir məhsulumuz daha var dostlar. Baxaq görün bu nədir? Dostlar, bu maşınlar üçündür. Bunu həqiqətən çox mənasız şəkildə zakaz verdim, amma indi yoxlaya da bilmirik əslində. Bunu çünki maşınlarda qurlaşdırmaq olur. Belə aparatda gəlir, içərisində belə də kitabçası gəlir. Dostlar, belə aparatdır. Deməli, bu maşınlar üçün arxa kamerasını qoşmaq üçündür. Bir ədəd də belə bir monitoru gəlir üzərində. Baxın, monitoru kamerada göstərin. Belə bir monitoru var. Kabeli də bu şəkildədir. Bunu qurlaşdırırsınız və ekrandan maşının arxa tərəfindən kamera çəkir. Onu izləyirsiniz. Kamerası üzərində gəlir və belə dolu paketdə gəlir. Arxa kamerası da üzərində gəlir. Dostlar, qiymətini də ekrana əlavə etmişəm. Oradan baxa bilərsiniz dostlar. Maşınlar üçündür. Deməli, üzərində belə bir arxa kamerası gəlir. Bu çox güman ki, bunun üzərinə taxılır dostlar. İndi mən bunu əslində burada test eləyə bilmirəm. Çünki maşınların üzərində işləyir bu. Belə uzun şəkildə kabeli gəlir. Xeyli də belə toplu şəkildə kabeli dostlar. Bunu maşının arxa kamerasına qurlaşdırmaq üçün çəkə bilərsiniz. Burada bu videoda bunu göstərə bilməyəcəm. Çox güman ki, bu şəkildə qurlaşdırılır. Bu da ki, bunun power kabelləri dostlar. Yəni bunu belə deyək də dostlar, qurlaşdırmaq üçün indi bu maşından başa çıxanlar daha yaxşı bilər. Bu kameradakı bu şəkildə buna qurlaşdırılır və gücü maşından götürür dostlar. Gücü maşından götürür və bu şəkildə maşınların arxa kamerasına qurlaşdırıb baxmaq üçün aparatdır. Malzemə kalitəsi yaxşıdır. Yəni videoda bunun videosunu əlavə edərəm dostlar, qurlaşdırıb necə test eləyirlər onun videosunu çalışacağam. Bu açıqlama bölməsinə əlavə edeyim. Onun birbaşa Temudan videosuna baxa bilərsiniz dostlar. Bu məhsulumuz da bu şəkildədir dostlar. Bir digər məhsulumuz belə bir maraqlı ventilyatorumuzdur dostlar. Bu adətən belə deyək, masa üstü işləyən insanlar üçün çox kiçik şəkildədir. Əslində şəkildə daha böyük görsənmişdi, amma mən alanda belə balaca qutuda gəldi. Bunu indi test eləyəcək. Əsasən yay vaxtı, yəni çox da böyük bir şey gözləməyin dəymir. Qiymət də çox ucuzdur. Sadəcə masa üstündə işləyən insanlar üçün bu məncə əlverişli olar deyə sifariş verdim. Qutusunu da atdıq kənara. Belə bir aparatımızdır dostlar.
Baxın, belə bir aparatdır, yəni ventilyator aparatıdır. Bu zaryadka ilə işləyir, səhvləmirəmsə. Baxın. Səhvləmirəmsə zaryadkası yoxdur. 1% zaryadkası var. Mən bunu zaryadkaya qoyacağam. Baxın, belə qoyursunuz üstünə, masanın üstünə belə yanınıza qoyub istifadə edirsiniz. Üzərində USB kabeli gəlir təbii ki, hamısında olduğu kimi. Bunu indi zaryadkaya qoyaq dostlar. Ondan sonra test eləyək. Zaryadkaya qoymaq üçün arxasında belə bir girişi var. Taxırsınız bunu. Hətta yoxlayaq belə, kompüterimizin kənarına taxaq. Baxaq görüm nə kimi effekt verir. Kompüterimizin kənarına taxırıq bunu. Baxın, bu şəkildə zaryadka yığır. Baxaq görüm bu külək verir. Dostlar, sizə belə deyim da, bu balaca olmağına baxmayaraq bu başı dönür biraz, yoxsa aha. Balaca olmağına baxmayaraq həqiqətən çox işə yarayır. Mən çox bəyəndim həqiqətən. Dostlar, baxın, bu hizadan duram, indi qabağımda mikrofon var. İndi mikrofondan yəqin səsi sizə gəlir də. Qabağımda mikrofon var hələ, amma küləyini həqiqətən hiss eləyirəm. Hal-hazırda otaq temperaturu istidir. Baxın, istəsən belə. Düzdür, kabel amma biraz balacadır, amma uzada bilərsiniz. Yox, mən bu xoşuma gəldi. Yəni əslində qalsa qiymətinə görə super dostlar. Həqiqətən mənə xoşuma gəldi. Bunu da ala bilərsiniz. Mənə xoşuma gəldi. Zaryadka ilə işləyir. Bir müddət zaryadka yığır, amma sonra zaryadkası bitdi, həmin qoyursunuz, bana belə istifadə edirsiniz. Balaca bir şeydir. Qiyməti də çox ucuzdur dostlar. Bu şəkildə məhsulumuz da bu şey üzərində belə bir şey gəlir. Bu bilmirəm əslində nə üçündür. Bu çox güman ki bunun bu ortasına qoymaq üçündür dostlar. Çox güman ki bunun bilənlər varsa kommentdə yazsın bu nə üçündür. Yəqin ki çox güman ki bunun nəyəsə ortasına qoyular, sərinlətmək üçün belə bir qurğusudur. Yox dostlar, bu ələ sürtmək üçün belə əlavə göndəriblər. Yəni bəlkə də mən səhv fikirləşirəm, yəni də özünüz bilənlər yazsın. Məhsulumuz da bu şəkildədir. Üzərində belə bir qurğusu bir yerdə gəlir. Qoyaq bunun içinə. Məhsulumuz isə deməli dostlar belə bir karafkada gəlir. Bu maşın kamerası dostlar, amma çox ucuz. Bəlkə qabağınıza çıxmış olar. Mən özüm bilərək uzun seçdim ki, baxaq görüm necə bir şey olacaq. Maraqlı gəldi video üçün. Maşınlar üçün kameradır. Yəni bu üzərində yaddaş kartı da gəlir. Düzdür, Temunun yaddaş kartları biraz problemlidir dostlar, amma yəni əlavə olaraq göndərirlər. Bunun qiymətini ekrana əlavə eləyərəm. Çox ucuzdur. Onun üçün də çox böyük bir şey gözləmirəm açıqcası. Belə üzərindən maşının taxmaq üçün belə hava ilə bağlanan qurğusudur, normal standart. Bu isə maşının içərisinə qoşulmaq üçün belə. Əslində bunun da videosu var dostlar. Test videosu var. Həmin kameranın test videosuna necə qoşulur maşına və maşındakı effektinə baxa bilərsiniz. Videonun açıqlama bölməsinə əlavə etmişəm dostlar. Bu şəkildə balaca bir ekranı olan kameramızdır. Üzərində kartı da gəlir. Baxaq görüm kartı gəlirmi? Bəli, üzərində kart da gəlir dostlar. Yəni belə bir kameradır. Bunu əslində bu zaryadka ilə işləməlidir. Qoşub göstərmək olar sizə. Power düyməsinə basaq. Aha, zaryadka ilə işləyir dostlar, baxın. Kameradan bir dənə yaxından göstərim sizə, baxaq gör necə görsənir, baxın. Bilməm, buradan görsənmir, baxın belə bir kameradır. Görünüşü o qədər effektiv deyil, amma yəni qiymətinə görə məhsuldur. Yəni qiyməti çox ucuzdur dostlar. Gecə vaxtı işə yaramır dostlar. %100 əminlik verirəm, amma gecə vaxtı çox da işə yaramır, amma içərisində bəzi xüsusiyyətləri var, modları var. Yaddaşa salmaq kimi, gecə görüşünü açmaq üçün belə xüsusiyyətləri var. Yoxsa bu sizə aldatmasın. Bunun burasında LED yoxdur. Sadəcə belə deyək də, aksesuar kimi qoyublar. Çox da effekti yoxdur gecə görüşünə görə, amma yəni çox ucuz qiymətinə görə hardasa alaram, amma yəni maşın kamerası alıram deyirəmsə, bunu almaram şəxsən. Sadəcə ucuz denə yoxlamaq üçün almışdım. Bunu da atdıq qırağa. Bu şəkildə. Saçları qurutmaq üçün əsasən qadınlar istifadə eləyir bunu. Belə bir məhsulu ucuz qiymət 8 manat şəfləriniz qiymət var. Ekrana əlavə eləyərəm.
çox ucuz bir məhsul idi. İstədim bunu da alam, amma içərisindən çıxartdım. Bu şəkildə çıxardaq, baxaq. Yəni bunu mən əvvəl bir açmışam. Yəni keyfiyyəti olsun. Həqiqətən mən çox xoşuma. Yəni bu qiymətə belə baxan nə verirlər ki, dostlar? Həqiqətən bəzən düzdür, Temu malların bəziləri çox keyfiyyətsiz olur, amma bu qiymətə baxın dostlar. Buna nə verirlər ki, əslində belə baxsız baxın. İndi bunu bir dənə qoşaq, toka baxaq görün. Düzdür, bunu mən indi çox uzun saçlar qadınlar üçündür. Bu şəkildə qızmağına baxa bilərik. Bunu taxdıq prizə. İstədiyinizə görə buradan bunu ayarlaya da bilərsiniz. Burada işığı var dostlar. Yəni bunu sizlərə qoşum göstəreyim. Baxın, içərisində işığı var. İstəyə görə bunu kameradan göstərək. Fərqli modları var. Üzərində 160 dərəcə olsun, 180, 200 dərəcə olsun. Fərqli modları var. Tez bir şəkildə də qızır dostlar, qeyd edeyim ki. Tez bir şəkildə də qızır. Çox effektiv bir şeydir. Amma sadəcə məsləhət görürəm ki, bunu yəni çox yüksək dərəcədə istifadə eləməyəsiniz. Yəni 160 dərəcədən yuxarı, çünki yandıra bilər saçları. Həqiqətən çox qızdırır. Yəni bu şəkildə məhsulumuz normal. İstəsəz buradan basıb söndürə də bilərsiniz. Yəni bu qiymətə bunu almağıma dəyər məncə. İşə də yarayır. Yəni böyük ehtimalla işə yarayır. Çünki yəni qızmağı zadı normaldır. Keyfiyyət də yaxşıdır. Yəni burada aldığınız məhsulun heç bir fərqi yoxdur. Bilmirəm bunun böyük kiçik fərqi varmı yoxmu, amma yəni bu qiymətə bundan artıq nə gözləyirsiniz? Əslində normala baxanda. Məhsulumuz da bu şəkildədir. Dostlar, fərqli məhsulumuz yoxdur. Bunlar idi. Yenə də məhsullarımız gəlsin, hamısını sizlər üçün test videosunu göstərəcəm. Dostlar, videomuz bu qədər idi. Ümid edirəm ki, bu video sizlər üçün faydalı oldu dostlar. Əgər videolarımı bəyənirsinizsə, mənə dəstək olmaq istəyirsə, xahiş edirəm kanalımıza abunə olun və maksimum dərəcədə bu videolara like edin ki, dostlar. Biz də sizlər üçün əziyyət çəkib bu videoları hazırlayaq. Əgər bu məhsulları almaq istəyirsə, linkini açıqlama bölməsinə əlavə edəcəm. Hansı məhsul almaq istəyirsə, o linkdən klik eləyərək məhsullardan sifariş verə bilərsiniz. Bəyəndiyimizi dedik, bəyənmədiyimizi indi bu şəkildə dedik dostlar. Əgər bu hansısa məhsulu almısınızsa, xoşunuza gəlibsə, hansısa məhsulun xoşunuz gəlməyibsə, bu kommentlər bölməsində yazın. Fikirləriniz bizə də çox maraqlı dostlar. Təqdim etdi Fikirli kanalı.